Hicabını düzgün geyinmədiyi üçün İran rejiminin polisləri tərəfindən saxlanıldıqdan sonra dünyasını dəyişən 22 yaşlı Məhsə Əmininin dəfnindən sonra ölkənin qərbində etiraz aksiyaları başlayıb. 22 yaşlı qızın ölümünü İran rəsmiləri ürək problemləri ilə əlaqələndiriblər. Hadisə şahidlərinin sözlərinə görə isə qız polislər tərəfindən döyülərək öldürülüb. Bundan sonra müxtəlif şəhərlərdə etirazlar daha da geniş vüsət almağa başlayıb. Polislər əhaliyə qarşı rezin güllələr və göz yaşardıcı qazdan istifadə etməyə başlayıblar.